Bu gün saat 17:00-larda Xəzər dənizində baş verən 5.6 maqnitudalı zəlzələ ilə əlaqədar bu ana olan məlumata görə Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə heç bir müraciət daxil olmayıb. Bu barədə Təbbinin İqtisadiyyatla Əlaqələri və Kommunikasiya Departamentinin rəhbəri Zamira Ədilova deyib. Qeyd edək ki, bu gün yerli vaxtla saat 18:16-da Xəzər dənizində maqnitudası 5.6 olan zəlzələ baş verib. Təkanlar Xəzər dənizinə yaxın olan rayonlarda və Abşurun yarımadasının bəzi yerlərində 5 bal, bəzi yerlərində isə 3 bala dərhi solnub. Zəlzələ ocağının dərindiyi 68 kilometr olub. Xatırladaq ki, zəlzələdən dərhal sonra isə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin müvafiq strukturları da gücləndirilmiş iş rejiminə keçiblər. Yol infrastrukturunda aparılan texniki diaqnostika ilə əlaqədar olaraq qatarların hərəkət sürəti qismən aşağı salınıb. Bununla əlaqədar olaraq qatarların qrafikində qismən kənara çıxma halları müşahidə oluna bilər. Təhsil müəssisələrinin rəhbərliyi uşaqların, şagirdlərin və valideynlərin narahat olmamasını, əlavə təşvişdən uzaq durmalarını təmin edib şədid, lakin buna baxmayaraq bəzi təhsil müəssisələrində valideynlər şəxsi qayğılarına görə könüllü olaraq övladlarını məktəbdən götürüblər.